Vətən müharibəsi şəhidi, vətən yaxşıdır mahnısı ilə dastanan dünən Xudayar Yusifzadənin bugün doğum günüdür. Ölkə TV xəbər verir ki, 1988-ci il iyulun 22-sində Bərdə şəhərində anadan olan kiçik gizir Xudayar Yusifzadə oktyabrın 23-ündə Zəngilanın Ağbənd qəsəbəsi uğrunda ağır yaralanaraq şəhid olub. O, Bərdənin şəhidlər xiyabanında dəfn olunub. Şəhid Xudayar Yusifzadə ölümündən sonra vətən uğrunda və Zəngilanın azad olunmasına görə medalları Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Xudayar Yusifzadə 2016-2018-ci illərdə Dövlət Təhlükəsizliyi Xidmətinin saylı hərbi hissəsində müddətli həqiqi hərbi xidmətdə olub. Daha sonra isə o, Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının sıralarında müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu olaraq xidmət edərək gizir hərbi rütbəsi alıb. Allah rəhmət eləsin.